Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu günləri 13 may 2026-cı il. Bəli, ermənisiz Qarabağ torpağındayıq. Şükür. Xocalı rayonunun Ballıca kəndindəyik. Bizim böyük sənətkarımız, Çox sağ olun. şəxsiyyətinə və sənətinə böyük hörmət bəslədiyimiz Arif müəllim Laçınlının ocağındayıq. Minnətdaram. Və bu Xoş gün- gəlmisiniz. Allah sizi var eləsin Arif müəllim. Və ona qeyd edeyim ki, biz bu günləri Sarı Bülbül ansambl ilə bərabər Qarabağın Səsi verilişinin kollektivi olaraq gəlmişik Xocalı torpağında, Ballıca kəndində çəkilişlər edək və biz fikirləşdik ki, Ballıca kəndinə gəliriksə ilk olaraq böyük sənətkarımızı bir ziyarət edək və xeyir duasını alaq. Allah çox xeyir versin. Çox xoş gəlmisiniz. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ali Baş Komandanımız var olsun, sağ olsun, bayrağımız yüce olsun. Diyar müəllim, çox xoş gəlmisiniz. Hər biriniz xoş gəlmisiniz. Uğurlu, şərli olsun verilişiniz. Allah çox-çox xeyir versin qardaşım. Mən arzu edirəm ki, bütün Qarabağ silsiləsində sizin verilişlərinizin sədası daha da güclənsin. Və ansamblı təqdim edim. Rüfət müəllim, yaxın gəl xahiş edirəm. Sarı Bülbül ansamblının bədii rəhbəri Rüfət müəllim Bayramov. Hə. Və istəyərdim ki, ansamblı elə Rüfət müəllim təqdim eləsin. Rüfət müəllim buyur. Yox. Siz başlasınız. Qarmon ifası gözəl gənc olmasına baxmayaraq çox istedadlı, çox peşəkar ifaları ilə hər bir zaman fərqlənən Fərhad qardaşımız. Nağarada Məhəmməd Qarabağda gəldi, Nağara Məhəmməd da dillər əzbərdir. Sintezator ikinci müşayiət. Sintezator ifaçısı Pərviz qardaş oğlumuzdur və Udarnikdə Təbriz qardaş oğlumuzdur. Gitarada Xaləddin Ayazoğludur və ansamblın solisti Elnur Fərzəliyev və Arif müəllim Laçınlı da böyük ağsaqqal kimi hər zaman bu ansambldan bir yerdə. Mübarək olsun. Amma mən istəyərdim ki, o mübarək olsun sözünü Arif müəllim öz ifası ilə desin, Elnur müəllim öz ifası ilə desin. Buyur. Minnətdaram Qarabağa xoş gəlmisiniz. Ballıca kəndinə, Xocalı rayonunun Ballıca kəndinə. Allah Taala verilişinizi daha da uğurlu etsin. Təbrik eləyirəm. İlk açılışdır. Gözəl iş görürsüz. Hər birinizin canı sağ olsun. Sağ olsun. Var olun. Bir ağız. Deyir kəlmək balam keçir Qarabağdan. Ay canım. Gah dayı, gah bu dandan bay bay falay bay bay yaz bayan zaman ölmay. Akşam üstüne ey balam koysan dayanı. Ayca. Havalansın ey balam xanın sesi. Qarabağın şikəstəsi sevirəm ah. Sevirəm. Ay kadar yallah. Axan çaylar, coşqun sellər Qarabağ torpağındadır. Ay, Nəğmə deyən şirin dillər Qarabağ torpağındadır. ay maşallah. Yurdumun cənnət Bəli. güşəsi, xarı bülbülün rişəsi, boynu bükük bənövşəsi Qarabağ torpağındadır. Turp suyum, İsa bulağım, çiçəklənən hər oylağım, qıy vuran aranım, dağım Qarabağ torpağındadır. Maşallah. Səxavətin qəm nəğməsi, xan əminin zəngüləsi, Arifimin, Elnurumun, Yaqubumun avazı, səsi Qarabağ torpağındadır. Hadi bir Arif müəllimə bir deyəcəm. Deyir, bülbül susub lal qalar Arif Seygah oxuyanda. Daş ürəklər yumşalar Arif Seygah oxuyanda. Muğam Arif deyin bu xanəndələr dahisinə. Muğam müqəddəs olar Arif Seygah oxuyanda. Alqışlar həm Elnur müəllimi, həm Arif müəllimi, Arif müəllim. edirəm. Mən də uzun müddət Arif müəllim vasitəçi olub çörəyin yemişik. Yəni onun vasitəsilə çörək qazanmışıq. Halal Biz xoş. bunu itirmərik. Halal xoş. Və Çox biz sağ olun. də Təşəkkür ilk edirəm. ilk çəkilişimizi məhz sizin Uğurlu xeyirlərdən olsun. Mən başladıq. də Allah xeyir versin deyirəm. Uğurlu olsun, şər olsun. Sağ ol. Sağ ol, var ol və bizim operator qardaşlarımız Zaur qardaşımız və Samir qardaşımız. Xahiş edirəm Samir götür, etiraz eləsə də götür onu, götür onu. Və biz Zaur qardaşımıza bax mən lentə alacağam dəyərli qardaşım. Mən sənin kimi peşəkar çəkiliş edənmərəm Zaur. Allah sizi var eləsin. Bizim əziyyətimizi çəkən qardaşlarımız və Mehman Nail bizim qardaşlarımız, Bəhruz qardaşımız, eləcə də Kazım qardaşımız da ki, verilişdə bizim əziyyətimizi çəkən qardaşlarımızdandır. Hər birinizə təşəkkür edirik. Sağ olun, var olun deyirik və Arif müəllimin qoy bu əhdi, bu kartofu göstərək, bu kişniş, nanə, bəh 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 bəh. Bu nə idi Arif müəllim? Dedin acqıcı. Hana əmsən acqıcını? Hə, deyə bax bu acqıcıdır. Kərözdür, Kərözü, sarımsaqdır, kartofdur. sarımsaq, kartof. Bu tərəfdə stillərimizdir qəşəng. Aha, orada da pomidor, Təzə, təzə, lobya təzə. dəhmisən. Hə, lobya da. Şaxlamısan artıq. Və burada da nanə gördüm mən. Bəli. O Nanə. kənd. Bu kişnişdir. Yox, kərözdür. Yox, bu. Bu kəröz. Bu kərözdür. Hə, kişniş budur. Hə. Kişniş budur. Bu da nanə, bu kəröz. Bu qırmızı çuğundurdur yəqin. Bəli. Yox, bu zəfər. Bu nədir? Bax bu. Bu. Hə, qırmızı. Qırmızı çuğundur. Mən də kətçə balasıyam yarım mən. Hə, qırmızı çuğundur. Hə, o da Bu soğandır. bu zəfaran, bu soğandır. Bu da pencər deyirik də biz. Bəli, bəli, bəli. Bax Çox- o ağız. İspanaq da deyirlər, amma bizdə pencər deyir, dədə baba. Bu da şüyüddür. Burada bir quz da var, dəsən otlayır, ha? Ay müəllim, bura bir quzu da bağlamısan. Gözəllikdir, gözəllik, gözəllik. Allah sizi var eləsin. Verilişimiz uğurlu olsun.